Görürsən bu mərmərləri mən qabaqcadan qoymuşam qardaş. Bax. Bu işdir, görürsən bu işdir. Allah'ın izniyle. Bax. Budur. Görürsən, bunlar hamısın. Sənin qardaşın düzəldir, qardaş düzəldir. Bunların hamısını mən yığmışam. Görürsən. Evet. Ya haqqın Allah. Görürsən, mərmərzadı qabaqcadan qoymuşam. Bu mərməri görürsən, bu burada qabaqcadan qoymuşam. Bu evin remontunu görürsən. Remontdur, zadı, bax. Bunları sağlıq olsun Allah'ın köməkliyi. Görürsən. Hələ tam gəlib yığışmayıblar. Ama hamısı inşallah biz eləmişik. Görürsən. Mən qardaş eləmişim. Buradan şuradan söndürüm. Görəmsi. Görürsən qardaş, bax belə. Remontu görürsən. İdeal remont bundan gelir. Bundan gelir söhbət. İdeal remontdan gelir söhbət. Bax, ideal remont bax budur. En güclü remont, yani her şey süper vəziyyət baba budur. Allah'ın köməkliyi. Gördün qardaş, sənə qardaşım bir dənə şey göstərəcəm. Bax, görürsən qardaş. Baxın, qıraqlarının zadında mən eləmişəm Allah'ın köməkliyi. Ama bunu eləmişdim mən yayda. Koy, göstereyim sana. Görürsən. Biraz batıq zaddır bu yanına. Görürsən, bunları zadı, yerin zadı bu. O divarları zadları, bunların hamısını mən eləmişim. Görürsən, kardeş. Böyle. Allah sana da xeyir versin.